Salam şagirdlər, xoş gördük. Bugün paraqraf yazma üçün sizə ən asan, ən qısa yolu göstərirəm. Deməli, baxın, hazır şablon nümunəsi vermişəm burada. Hazır boş şablon nümunəsi. Sadəcə boşluqları doldurursunuz mövzuya uyğun olaraq. Və şablonun özü 110 sözdür. Yəni sizdən 100 söz tələb olunur, şablon özü 110 sözdür. Siz bir dənə boşluqları, yəni burada görürsüz mötərizədə göy yazılan yerləri, bax buraları doldurursunuz və təxmini bu da 130-140 söz eləyir. Yəni ki, hər şey kifayətdir. İndi burada ardıcıllıqla baxın, birinci mən özüm boş qoymuşam, nələr yazacaqsınız deyə boşluqları qoymuşam. Sonra aşağıda özüm nümunə yazmışam, boşluqları doldurub və ən aşağıda da şablonun tərcüməsi nədir? Baxın, burada Azərbaycan dilində tərcüməsi də var. Əgər sizə müsbət bir şey versələr, misal üçün xarici dil öyrənmək filan, bu şablon istifadə olunur, birinci. Amma aşağıda əlavə olaraq, baxın, burada bir dənə də şablon var. Bu da mənfi bir şey versə, misal üçün abur-cubur, atışdırmalıq yeməklər filan belə mənfi bir şey versələr, mənfi mənada danışarsınızsa, bu birinci şablonu istifadə edirsiniz. İndi baxın, bu şablonu istifadə edirsiniz. Sadəcə sizə düşən bu şablonu əzbərləməkdir. Tərcüməsi də var təbii ki. Tərcüməsi ilə oxusaz daha rahat yadda qalacaq. Göstərim tərcüməsini. Bunun da burada aşağıda tərcüməsi var. Baxın. İndi gəlin bir qısa göstərim. Yəni əzbərləmək sizə qalıbdır. Gəlin bir göstərək. Deməli, birinci boşluğa yazacaqsınız mövzunun adını. Belə eləyək. Birinci boşluğa yazacaqsınız mövzunun adını. Sadəcə, mən də burada aşağıdakı mətndə yazmışam. Baxın, learning a foreign language. Xarici dil öyrənmək. Geri qalan hər şey cümlədə hazırdır. Misal üçün sizə belə bir başlıq veriblər. Xarici dil öyrənməyin sizcə yaxşıdırmı, üstünlükləri varmı? Və bu da sizin giriş cümlənizdir ki, I strongly believe that learning a foreign language is a very positive and necessary idea for everyone. Yəni mən qətiyyətlə inanıram ki, xarici dil öyrənmək hər kəs üçün çox müsbət və vacib bir ideyadır. Yəni sizə nə mövzu versələr, bu boşluğa mövzunun adını yazırsınız, geri qalan dəyişmir. Geri qalanı əzbərləyin və ora köçürün. Oldu? Sonra aşağıdakı hissədə və görürsüz, boşluqla birinci faydasını yazırsınız. Həmin mövzunun, həmin mövzuya aid birinci faydanı yazırsınız. Misal üçün, mən aşağıda yazmışam, birinci faydası communication, ünsiyyətdir dil öyrənməyimizin. Sonra aşağıda izah verən yerdə yazmışıq, sadə bir dənə feil yazırsınız mövzuya aid. Misal üçün, mən aşağıda yazmışam, talk to foreigners, xaricilərlə söhbət etmək, danışmaq. Sonra nəticə hissədə də bir dənə burada sonda isim yazmaq lazımdır. Misal üçün, bizim cümləmizdə də social life, yəni sosial həyat yazılıbdır. Digər boşluqların da hər birisini göstərirəm. Bu aşağıda ikinci fayda yazmaq lazımdır mövzuya aid. Mən də yazmışam, deməli, brain function, beyin funksiyasını inkişaf elətdirir, dil öyrənmək. Sonra nümunə izah hissəsində yenə sadə feil lazım idi burada. Mən də yazmışam, to memorize new things, yeni şeyləri xatırlamaq. Nəticə hissəsində yenə sadə feil lazımdır. Mən də orada yazmışam, keep the minds active, yəni beynimizi aktiv, fəal saxlayır. Aşağıdakı yenə əlavə hissədə üçüncü fayda lazım idi. Üçüncü faydaya da yazmışam, career opportunities, yəni karyera imkanlarımız üçün faydalıdır. İzah hissəsinə yenə sadə feil lazımdır. Bu dəfə də yazmışam, to find international jobs, yəni beynəlxalq işlər tapmağımıza kömək edir. Nəticə hissəyə yenə də müsbət bir şey lazımdır. Burada da yazmışam ki, nəticədə hər kəs özünü daha da uğurlu hesab edir. More successful. Successful sözünü yazmışam. Yəni görürsüz, əsas sizə burada düşən nədir? Bir şeir kimi bu şablonu əzbərləməkdir. Eləcə də tərcüməsi ilə birlikdə əzbərləyin və sadəcə sonra boşluqları doldurmağa çalışın. Tərcümə elədikcə də hiss eləyəcəksiniz ki, nə lazımdır boşluqlara. Belə.
Sadəcə əzbərləyin, özünüz danışın, səhvsiz əzbərləyin. Sonra da imtahan düşən kimi birinci şablonu yazın, boşluqları buraxın, şablonu yazın. Sonra da mövzunun adına uyğun təxmini. Sizə sadəcə bilirsiniz burada nə lazımdır? Gəlin həmin hissəni də göstərim. Sizə sadəcə bir şeyin, bir mövzunun faydalarını tapmaq lazımdır. Sizə düşən mövzunun faydalarını. Sonra elə bil ki, izah hissəyə feillər filan tapmaq lazımdır. Misal üçün, baxın bura baxın. Deyək ki, müsbət bir dənə mövzudan danışanda sizə düşdü mövzu. Nə edirsiniz? Mövzunun adı onsuz da verilir sizə. Boşluğu doldurmaq üçün mövzunun adı verilir, yazırsınız ora. 3 dənə fayda lazımdır sizə. Yəni bu da adətən isimlər olur. Misal üçün, dil öyrənməklə bağlı faydalarımız communication oldu, ünsiyyət. Brain function, yəni beyin funksiyasını inkişaf elətdirir. Bir də karyera imkanları oldu. Sonra da 3 dənə izah lazım olacaq sizə. Bunlar da adətən feillərlə feili birləşmələr olur. Məsəl üçün, ünsiyyətin izahını necə verdik? Talk to foreigners, xaricilərlə danışmaq. Ünsiyyətin izahı xaricilərlə danışmaq oldu. Və bunun izahını belə verdik. Sonra, brain function, beyin funksiyamızı inkişaf elətdirir. Bunun da izahı oldu. Memorize new things, yəni yeni şeyləri xatırlamaq. Karyera imkanlarının da izahatını biz necə verdik? Find international jobs, yəni beynəlxalq işlər tapmaq. Gördünüz? Nəticə nə oldu? Ünsiyyət, xaricilərlə danışmaq, bu da nəticədə gəlib çıxdı sosial həyatımızın inkişaf etməsinə, sosiallığa. Sonra, beyin funksiyamızın inkişafı, yeni şeyləri xatırlamaq, memorize new things və bu da gətirib çıxarır keep the minds active, yəni beynimizin daha aktiv saxlanılmasına, qalmasına. Karyera imkanları, xaricdə iş tapmaq, bu da gətirib çıxartdı successful, sonda uğurlu olmağa gətirib çıxartdı. Yəni bu da nəticə. Yəni sadəcə sizə verilən mövzunun 3 dənə faydası, hər faydaya aid izah və sonda da bu hissəyə nəticə yazmaq lazımdır. Əks fikir, yəni burada da artıq bəhanə uydurmalısınız. Qısacası dil öyrənmək kimi müsbət bir şeyin, yəni mənfi tərəfini axtarmaq üçün həqiqətən özünüzdən bir bəhanə uydurmanız lazımdır. Yəni misal üçün burada protect own culture, yəni öz mədəniyyətimizi qorumaq, yəni biz xarici mədəniyyəti, xarici dili öyrəndikcə sanki artıq o mədəniyyətdən elə bil ki, çox şey öyrənirik, o mədəniyyətə uyğunlaşırıq, alışırıq. Artıq biraz öz mədəniyyətimiz arxa planda qala bilər. Yəni bunu ancaq mənfi bir şey kimi göstərə bilərsiniz siz. Eləcə də burada aşağıda əgər mənfi bir mövzu haqqında danışırsınızsa, onda nə etməlisiniz? Onda 3 dənə artıq ziyan tapmalısınız bu şeyin, mənfi bir şeydən danışırsınızsa. Həmin ziyanların nümunəsi, yəni təsirini göstərməlisiniz. Və bunların son pis nəticəsini göstərməlisiniz. Sonra da həmin pis şeyə aid əks ideya verirsinizsə bir yalançı bəhanə tapmalısınız. Yəni bu formada. Yəni sadəcə şablonu əzbərləyin. Buraları tapa bilərsiniz. Yəni faydadır, izahdır, nəticədir. Bir dənə də əks fikirdir, zid fikirdir. Sizə lazım olan şey şablonu əzbərləməkdir. Şeir kimi, öz-özünüzə istədiyiniz vaxt danışa biləcəyiniz kimi. Və aşağıda tərcüməsi də var. Tərcüməsi ilə bir yerdə daha rahatdır. Misal üçün, baxın buradan. Bircə dəqiqə bunu silim. Bircə dəqiqə. Misal üçün, I strongly believe that, baxın, is a very positive and necessary idea for everyone. Ortanı göstərmirəm, orta çünki mövzunun adıdır. Baxın, tərcüməsi də buradadır. Mən qətiyyətlə inanıram ki, mövzumuz nədirsə yazırsınız. Hər kəs üçün çox müsbət və zəruri bir ideyadır. Baxın, burada dayandım. Burada dil öyrənmək də ola bilər, məktəbli forması geyinmək də ola bilər, sonra idman etmək ola bilər. Nə yazırsınız yazın, ideyaya uyğun gəlir. Yəni bu şablon uyğun gəlir. Oldu? Eləcə də bax, hamısının tərcüməsi var. One primary reason is that, görürsünüz, it provides great advantage in terms of, misal üçün tərcüməsi. Bunun əsas səbəblərindən də biri odur ki, o
filan şey baxımından böyük üstünlük təmin edir. Yəni burada artıq bura bir dənə isim yazırsınız. Yəni hər hansı bir fayda. Artıq burada birinci fayda, ikinci fayda, üçüncü fayda, faydaları yazmağa başlayırsınız artıq. Belə. Yəni tərcüməsi ilə bir yerdə baxın və bu şablonu əzbərləyin.